Alüminium və onun ərintiləri gündəlik həyatımızdakı vacib materiallardandır. O, digər kimyəvi birləşmələrin təsirinə qarşı davamlı, möhkəm və elastik, həm də yüngüldür. Alüminium yer qabığında üçüncü ən geniş yayılmış elementdir. Onu oksidindən elektroliz ilə ayırırlar. Bu zavod xammal əldə olunmasını asanlaşdırmaq üçün limana yaxın yerləşib. Ərazi daxilində bir-biri ilə əlaqəli işləyən 3 zavod var. Elektroliz gördüyümüz 4 üstü örtülü sahədə aparılır. Onların hər birinin uzunluğu yarım kilometrə çatır və hər birində 78 elektroliz hücrəsi yerləşir. Alüminiumun son emalı bu ərazidə aparılır. Proses üçün anodlar burada hazırlanır. Alüminium oksid limanın yeraltı transportör lentləri ilə gətirilərək bu ərazidə toplanır. Ağ toz alüminium oksiddir. Alüminiumu ondan ayırırlar. Onu Yamayka, İspaniya və İrlandiyadan idxal edirlər. Boksitlərdən saflaşdırırlar. Bu, az əvvəl gördüyünüz 4 elektroliz ərazisindən biridir. Elektroliz prosesi burada aparılır. Hər hücrədə istifadə olunan cərəyan 157 min amper və 4,5 volt olur. Bu, 312 elektroliz hücrəsindən biridir. Elektroliz hücrələri 4 bucaqlı polad örtükdən, da davamlı kərpic üzərində karbon döşəmədən ibarət olur. Hər hücrə ərimiş kriolit ilə doldurulub. Alüminium oksid elektrik keçiriciliyini təmin etmək üçün əridilmiş kriolitdə həll edilir. Karbon tərkibli 18 anod kriolitin daxilinə salınır. Elektroliz zamanı alüminium ionları katoda doğru yönəlir. Özlərinə elektron birləşdirərək alüminium atomlarına çevrilirlər. Oksigen ionları anoda yönəlir, hər biri 2 elektron itirərək atom halına keçir. Cüt-cüt birləşərək oksigen molekulu əmələ gətirirlər. Kimyəvi tənliklər belədir. Ümumi halda proses zamanı alüminium oksidin alüminiuma və oksigenin parçalanması baş verir. Elektrolit üzərində örtük əmələ gəlir. Hücrəyə yeni alüminium oksid əlavə etmək üçün onu dağıtmaq lazımdır. Bu, hər 3-4 dəqiqədən bir baş verir. Hücrəni qidalandıran konteynerlərin doldurulması isə hər 16 saatdan bir həyata keçirilir. Elektrolitin temperaturu 955 dərəcə Selsi olur. Bu şəraitdə qrafit anod reaksiyadan ayrılan oksigenin təsiri ilə oksidləşir. Bu səbəbdən anod hər 28 və daha çox gündən bir yenilənir. Anodun hazırlanması. Köhnə elektroddan qalan karbon qırılır, xırdalanır, yeni kömür əlavə edilərək qarışdırılır. Sonra qəliblənərək preslənir. Ardınca qaz sobalarında 24 saat müddətində pişirilir. Üst hissəsinə polad pərçimlər bərkidilir. Anodun üst səthini qorumaq üçün onun üzərinə alüminium ərintisi püskürdülür. Elektroliz günün 24 saatı, ilin 365 günün fasiləsi olaraq aparılır. Cərəyanın 2 saatdan çox kəsilməsi elektrolitin bərkiməsinə səbəb olacağı üçün dəhşətli nəticələr verə bilər. Alüminiumun emalı. Maya alüminium hücrələrdən iç tərəfi kərpiclə hörülüb polad kasalarda toplanır. Hər hücrə 1 saat ərzində 50 kilogram metal istehsal edir. Alüminiumun bir qismi təmiz metal halında qəliblənir. Digər bir qisminə isə başqa metallar qatılaraq ərintilər hazırlanır. Bu metal adətən maqneziyum olur. Alüminiumun həm özü, həm də ərintiləri müxtəlif formalarda qəliblənə bilir. Maya alüminium qəliblərdə bərkidilir və çıxarılır.